Dağlarsız bağrım şan şan olubdu. Çəmən, çiçək, çöl yadıma düşübdü. Məmməd ölən qərbət yurdu söyüklük. Novruz düşən göl yadıma düşübdü. Pay aparıb çantasını doldurub. Xan çobana bir bayatı çaldırıb. Axşam çağı şaqqıldayan ıldırım. Guruldayan sel yadıma düşübdü. Qaçqınam ha qardaş, doğru bilmişəm. Nəğməli dodaqda qoyub gəlmişəm. Ana məhəbbəti neçə şeirimi yarım çıx fərəqdə qoyub gəlmişəm. Vətən torpağından düşmüşəm kənar. Yəqin bu həqiqətin bir səbəbi var. Pəncərənin açıq çırağı yanar. Üstünü ocaqda qoyub gəlmişəm. Eldar, Eldar çox axtardım özüm-özümü. Oğuz babalardan qalan izimi. Neçə can yağını, şirin sözümü, Murovda, Murquzda, ana yurdum Göyçədə qoyub gəlmişəm. Ha, ananın gözleri yağlar be.
Ben gönderim alamış, konuşar mı harim benim?